Cənab Prezidentin islahatlar proqramının bir hissəsi də məşğulluq xidmətlərinin genişləndirilməsi, şəffaflığın və korrupsiyanın qarşısının alınması olub. Hazırda bu istiqamətdə işlər görülür. Oxu24.com xəbər verir ki, Ümumi Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bugün keçirilən iclasında gələn ilin dövlət və icmal büdcələrinin müzakirəsi zamanı Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. Onun sözlərinə görə, cari ildə karantin tətbiq edilən ərazilərdə işini itirən şəxslərə 190 manat məbləğində ödəmələr edilib. Yaxın günlərdə təkrar 600 min insana 190 manat məbləğində ödənişlər olunacaq.